sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta, atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, para gepiydi, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara ziynetti namus. Geyretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet hatta, ayaklar altta, atıldı namus. Necəsən, yaxşısan? Çox sağ ol, yaxşıyam. Yaxşı görünürsən, göz dəyməsin. O bugün gələcək? Hı, demişdi ki, gələcək. Mənə qulaq as, əzizim. Bəlkə biz o qızla heç ünsiyyət qurmayaq, hə? Burada nə var ki, Lalə? Mənə onun köməyi lazımdır. Yaxşı, amma bununla sən ona yaxın olursan. Onun sənə kömək eləyəcəyinə heç cür inanmıram. Kömək eləyəcək. Çünki mən ona çox lazımam. Yaxşı, de görüm, nə eləmək istəyirsən? Mən o gözəli tapıb onu məhv eləyəcəm. Gülnarə, sən küçədə dava eləyən ya da səs-küy salan qadınlardan deyilsən. Axı, onunla dalaşmağın heç bir mənası yoxdur. Lalə, əvvəlcə xəbərdarlıq eləyəcəm. Sonra? Onu yaxşı-yaxşı xəbərdar eləyəcəm. Əgər o məndən razılaşmasa, onda mən də Hilalə kimi hərəkət eləyəcəm. Dayan, dayan, bir dəqiqə. Mən səni başa düşmürəm. Sən ərindən boşanmaq istəyirdin. Əgər boşanmaq istəyirsənsə, sənin bütün bu problemlər nəyinə gərəkdir? Yoxsa fikrini dəyişmisən? Dəyişmişəm. Mən ərimdən boşanmayacağım. Doğrudan? Hə, amma bu o demək deyil ki, mən ərimlə barışıb, onu öz başına buraxıb, başqasına verəcəm. Mən öz ərimi o yelbeyinə verən deyiləm. Bərək Allah. Bax, indi sən ən düzgün yolu seçmisən, əzizim. Çox sevindim. Salam əleyküm. Əleyküm əsəlam. Buyurun, nə lazımdır? Məncə, mənim ölən yaxınımın ekspertizasını siz aparırsınız, düzdür? O kim idi? Canan adında bir qız idi. O pilləkəndən yıxılaraq ölüb. Dəqiq desəm, onu öldürüblər. Hə, yadıma düşdü. Onun hələ ki ekspertiza cavabları çıxmayıb. Mənə qısa və ətraflı məlumat verə bilərsiniz? Biz onun bədənində qançır, yaxud zərbə izləri tapmamışıq. Demək olar ki, belə bir şey yoxdur. Aydındır. Amma bu dəqiq belə olub? Başa düşmədim. Mən bu hadisə baş verəndə cinayət yerində idim. Cananəni mənim gəlinim qəsdən itəliyib yıxıb. Mən bunu öz gözümlə görmüşəm. Aydındır, amma bunu mənə niyə deyirsiniz? Məncə siz müstəntiqlə danışsaz yaxşı olar. Yox, mənə yalnız siz lazımsınız, həkim. Mən? Hə. Hey! Sən hara gedirsən? Küçəyə, mağazaya gedib gəlirəm. Niyə? Kimdən icazə alıb gedirsən? Boy, nə? Necə yəni nə? Soruşuram, kimdən icazə alıb gedirsən? Başa düşmədim, sən nə danışırsan, ay kişi? Mən küçənin o başındakı mağazaya gedib tez qayıdacam da. Nə fərqi var, hara gedirsən, icazə almısan? Ah,
Tövbe, sən zarafat eləyirsən ay kişi. Nə? Məyər sənin rəfiqənəm səndən zarafat eləyim? Ay arvad, sən lap həddini aşırsan ha. Bundan sonra nəfəs alanda da məndən icazə alacaqsan, başa düşdün? Deyirəm, məni başa düşdün? Hə, baş üstə, başa düşdüm. İndi icazə verirsən mağazaya gedeyim. Hə, yaxşı, ged amma tez qayıt. Tövbə, bu kişiyə nə olub belə? Tövbə, estağfurullah. Mənim oğlum hazırda həbsxanadadır. Gəlinim həbsxanaya düşməsin deyə, o hər şeyi öz boynuna götürüb. Sizdən xahiş edirəm, mənə kömək edin. Mən sizə istədiyiniz məbləği verərəm. Başa düşmədim, mən sizə kömək eləyə bilmərəm. Mərhumənin bədənində gəlinimin dırnaq izləri yaxud buna oxşar bir iz aşkarlamadınız. Bəlkə bir neçə gün keçdiyinə görə o izlər gedib. Siz bu izlərin olduğunu təsdiqləyə bilərsiniz? Mən bunu öz gözlərimlə görmüşəm. Amma təqsirləndirilən şəxsin anası olduğuna görə ifadəm keçərli sayılmır. Mən təqaüdə çıxmış prokuroram. Qanundan yaxşı başım çıxır. Amma hazırda yeganə ümidim sizsiz. Bağışlayın, bacı. Mən sizə kömək eləyə bilmərəm. Siz cavab verməyə tələsməyin. Bilirəm, sizin üçün də asan deyil. Problem çıxsa özüm həll eləyəcəm. Mənim buna gücüm çatar, inanın. Mən nə qədər istəsəz pul verə bilərəm. Sonra siz bir də məni görməyəcəksiniz. Bu zavallı anaya rəhminiz gəlsin, sizdən xahiş edirəm. Oğlumun həyatı heç olmasın, qardaş. Siz nə inirsiniz, bacı? Pulunuzu götürün. Mən yalnız sizi başa düşə bilərəm, amma mən belə bir şey eləyə bilmərəm. Xahiş edirəm, gedin. Yaxşı, qardaş. Amma xahiş edirəm. Yox deməyin. Bu pulusa mən sizə təhlükəsiz şəkildə verə bilərəm. İnanın mənə, əgər nəsə bir problem çıxsa, mən özüm həll eləyəcəm. Ona görə də fikirləşin. Mən özüm sizi etibarlı bir yerdə tapıb söhbət eləyəcəm, amma siz də yaxşı fikirləşin. Lazım gəlsə evimi də satıb sizə verərəm. Tək ki, siz fikirləşəsiniz. Ha. Nə oldu? Siz haqlıydınız, müəllim. Bu qadın əməlli başlı ilandı. O bugün bura gəlməklə sənə yalnız məlumat verdi. Sən sözsüz ki, yox deməliydin. Amma o çox yaxşı bilir ki, sabah fikrini dəyişib pulu ala da bilərsən. Ona görə dedi ki, sonra gələcək, mənə qulaq as. Ondan ehtiyatda ola. O qadın əfi ilandı. Hətta sənə pul verəndən sonra da sakitləşməyəcək. O sənə də problemlər yaradacaq. Başına bəla ola bilər. Başa düşürsən, onun əlindən hər şey gələr. Mən sənə elə belə xəbərdar eləmirəm. Başa düşdün? Başa düşdüm. Ağılla hərəkət elə. Başa düşdüm, müəllim. Sözün düzü, bilirdim ki, məni çağıracaqsan. Mənə elə gəlir ki, sən qəti bir qərara gəlmisən. Bağışlayın, siz hər şeyi ilk baxışdan başa düşürsünüz? Yox. Amma insanların düşdüyü vəziyyətə baxıb nəticə çıxara bilirəm. İnanmıram, Gülnarə ərini başqa bir qadına versin. Düz fikirləşmisən. Mən səni bura məhz bu məsələyə görə çağırmışam. Sənə necə kömək edə bilərəm? Mənə gözəlin ünvanı lazımdır.
Niyə? Gedib səs-küy salacaqsan? Məncə bu heç yaxşı fikir deyil. Niyə? O xoşluqla söz başa düşən adam deyil. O onsuz da öz bildiyini eləyəcək. Yaxşı olar ki, biz bir yerdə bir plan qurub, onu əməllərinə görə peşman eləyək. Sən düz deyirsən, amma mən onu xəbərdar eləmək istəyirəm. Heç olmasa, bircə dəfə xəbərdarlıq eləyəcəm. Razılaşmasa, necə deyənlər, növbəti dəfə hönkür-hönkür ağlayacaq. Yaxşı, özün bilərsən. Sənə onun ünvanını verərəm. Amma Erin xəbər tutsa, onda biz gözəli itirə bilərik. Xəbər tutmayacaq. Əgər hər şey sənin dediyin kimi olsa, nəsə baş versə, onda mən özüm bacını Ermin vasitəsilə sənin üçün taparam. Razılaşdıq. Əla, artıq razılaşdıq. İndi sən mənə də görüm, gözəllə nə düşmənçiliyin var? Gözəllə? Təəssüf ki, mənim səbəblərimin sayı hesabı yoxdur. Mənim ondan bir ömür düşmənçiliyim var. Anacan, sənə nəsə lazımdır? Hə, lazımdır. Neynəmək lazımdır, anacan? Mənə Batırı evləndirmək üçün köməyin lazımdır. Nə oldu? Niyə susursan? Elə bilsən, bu söhbəti birinci dəfə də eşidirsən. Mən sənə nə demişdim, hə? Demişdim ki, Batırla danış, qoy o evlənsin. Düzdür? Mən danışmışam, anacan. Amma o mənə qulaq asmaq istəmir. Heç mən də qulaq asmaq istəmirəm. Boş-boş sözlərdən yorulmuşam. Hey, gəlin. Mənə ailəmin davamçısı, oğlumun davamçısı lazımdır. Anacan, onu da qoy mən ondan boşanım. Mən onun ikinci arvadla yaşamasına necə dözərəm? Nə? Niyə? Hə? Niyə dözə bilmirsən? Mən ki dözürəm. Gəlin. Elə bilirsən, mən səni və övladlığa götürdüyün bu uşağı görmək istəyirəm. Amma yenə də dözürəm. Dözməyə çalışıram. Lazım gəlsə lap, sən də dözəcəksən. Mənə qulaq as. Gəlin bacı. Göz yaşlarını sil. Ağlama. Sənin göz yaşların görəsən quruyacaq ya yox? Sən elə bilirsən mənə belə asandır? Yəqin indi fikirləşirsən ki, mən səni incidirəm, səni ələ salıram, sənə gülürəm. Düz deyirəm? Yox, anacan. Onda niyə belə ağlayırsan? Niyə məni başa düşmək istəmirsən, hə? Xəbərin var ki, burada hamıdan çox əzab çəkib inciyən mənəm. Batır bunu başa düşmür. Ümumiyyətlə başa düşmək də istəmir. Bir sözlə, son sözüm budur. Ya ərini evləndirəcəksən, ya da ki, bu evdən çıxıb gedəcəksən. Anacan, onlar gedim, oğluma baxım gəlim. Get, çıx get. Get, get oğluna bax. Gəldim. Vay, gəlin, xoş gördük. Necəsiz? Kəmran? Salam əleyküm. Əleyküm əsalam. Necəsiz, bacı?
Yaxşıyam, çox sağ ol. Buyur, keç içəri. Bacıcan, olar ki, Kamran hələlik sizin yanınızda qalsın. Mən bir yer var, ora gedib gələcəm. Hə, əlbəttə. Sən ara gedirsən ki? Bir tanışımla görüşəcəm, işlə bağlıdır. Yaxşı, olar. Gəl, Kamran. Gəl, keç evə. Yaxşı. Keç, əzizim. Yaxşı, keç. Axı, nə baş verir, gəlin? Qalib həqiqəti açıb dedi. Siz nəyi deyirsiniz? Bu uşağı deyirəm də. Nəyi deyəcəm? Yox, deməyib. Salamatlıqdır. Sən niyə belə gərginsən? Özünü pis hiss edirsən? Yox, bacıcan. Mən yaxşıyam. Onda mən gedim işlərimi həll edeyim. Yaxşı, bacıcan. Tez qayıdacam. Hə, yaxşı. Özünüzdən müğayət olun. Yaxşı, yaxşı. Oy, salam əleyküm, bacım. Ay, əleyküm, salam. Necəsən? Yaxşıyam, sən necəsən? Şükür, yaxşıyam. Hamınız yaxşısınız. Hə, şükür Allaha. Özün yaxşısan. Qaynım necə hə, yaxşıdır? Hə, yaxşıyıq, çox sağ ol. Gəl, içəri keçək, yox, gəl. Yox, yox. Mən mağazaya getmişdim. Hə. Başım arvadlarla söhbətə qarışdı. Evə tez getməsəm, bilirsən ki, qaynından eşitmədiyim söz qalmayacaq. Ay, elə niyə deyirsən? Məyər özün görmürsən? Vay, bu adam yaşad olduqca daha da dözülməz olur. Yox, qaynım düzdür, çox ağır xasiyyət adamdır. Amma bilirsən, o çox mərd adamdır. O düzdür, düzdür, düz deyirsən. Hər halda, mənim fikrimcə o qarşınızda bir dağ kimi dayanıb, bacı. Şükür elə. Hə, şükür ki var. Yeri gəlmişkən. Onun o dostu hələ də səni soruşur, əl çəkmiş. Bəsdir, bacı. Belə sözlər danışıb məni utandırma. Vay, mən nə var onu deyirəm də. Bacı, burada utanmalı heç nə yoxdur. Hər halda hamımız yaşlı başlı adamlarıq. Bəsdir, gəl bu söhbəti eləməyək. Hə, əgər o xoşuna gəlmirsə, eybi yox, onda de başqasını tapım. Ay, bacı, deyirəm məni utandırma, amma sən gülürsən. Zarafat eləməyə söz tapdın da. Neyim, deyirəm dul gəzmə də. Bax, gör nə gözəl qadınsan. Yaxşı, bəsdir. Heç nə olan deyil. Amma əgər o kişi yenə belə bir söz desə, siz ona yox cavabı verin. Onu küçədə görəndə utandığımdan bilmirəm hara qaçım gedim. Hı. O da gözlərini mənə zilləyib bərəldə-bərəldə baxır. Ay Allah, sən ona demirsən ki, niyə gözünü bərəldə baxırsan? Bacı. Yaxşı, zarafat eləyirdim. Sən bunu elə maraqla danışdın ki, mənim gəlinim hardadır? Hə, o rəfiqəsinin yanına gedib. Ay Quda, sən ona de ki, qoy öz evinə gəlsin. Daha belə davam eləyə bilməz axı. Ay bacı, hər gün deyirəm. Nə bilim, bəlkə düzəldi. Biraz da yaxşı, gözləyək. Yaxşı, gözləyərik Quda, hələlik. Mən artıq aldıqlarımı götürüm evə gedim. Sonra danışarıq, yaxşı, yaxşı. Oldu, görüşərik. Yenə gəl, oturub söhbət oldu. Eləyərik. Bu evdir? Hə, dəqiq bu evdir. Mən içəri girmək istəmirəm. Yaxşı. Onda sən evə gəlmə. Küçənin o başında gözlə, yaxşı? Niyə? Əgər Əlişir gəlsə, tez mənə zəng edərsən. O məni burada görməməlidir. Yaxşı, başa düşdüm. Amma Gülnara, mənə söz ver. Onun saçlarını yolub, dava eləməyəcəksən, yaxşı? Eşi, yox əsəndə. Dava eləməyəcəm, narahat olma. Yaxşı. Yaxşı, oldu. Sənin burada nə işin var? Səninlə danışmağa gəlmişəm. Mənlə nə haqda danışmaq istəyirsən? Qulaq as, özünü mələk kimi göstərmə. Mən çox yaxşı bilirəm sən burada nə inirsən. Məncə sən səhv eləyirsən.
Doğrudan? Mənə bax, sən özün dəlisən, yoxsa başqalarını dəli hesab eləyirsən? Bilmirəm, nə fikirləşirsən, amma sən səhv eləyirsən. Əlişir mənə yalnız kömək eləyir, bəs salam. Hey, pozğun qız, Əlişirin adını bir də dilinə gətirmə. Gülnara, mən sustuqca sən həddini aşırsan. Sustuqca? Susmayıb nəyəcəksən? De görüm, nəyəcəksən? Anana deyəcəksən, bəlkə polis çağıracaqsan. Çağır, çağır. Mən bilirəm onlar gələndə nə deyəcəm. Qoy sənin burada yaşayan qonşuların da kim olduğunu görsünlər. Başqasının ərinə tamah salan, qürursuz, pozğun. Başqa kimə tamah salmısan, hə? Nədir, səs-küy salmaq istəyirsən? Mənə sakitlik lazımdır. Sakitlik istəyirsənsə, onda mənim ərimdən əl çək. Bizim aramızda heç nə yoxdur. O mənə yalnız kömək eləyir, vəssalam. Gözəl, əgər mən buna görə sənə pislik eləmək istəsəm, onda sənə Əlişir də kömək eləyə bilməz. Sənin bu evinə hamını, bütün dünyanı yığıb tökərəm. Keçən dəfə atan səndən imtina eləmişdisə, bu dəfə başını kəsməsə sakitləşməyəcək. Mən sənə dedim axı, heç nə eləməmişəm. Özünü mənim ərimə yazıq, çarəsiz göstərmə. Bəsdir, məsum rol oynadın. Ümumiyyətlə, mənim ailəmdən əl çək. Yaxşı. İndi gedə bilərsən? Mən səni başa düşdüm. Çıx get, birazdan anam gələcək. Yadında saxla, mən səni sonuncu dəfə xəbərdar eləyirəm. Nəsə eləməmişdən əvvəl fikirləş. Yoxsa bunun axırı heç yaxşı olmayacaq. Başa düşdün? Buyurun. Keçən ayın hesabatıdır. Hilalənin gördü, işdi. Buyurun, bu isə bu ayki hesabatlardır. Ata. Sən niyə gəlmirsən? Mənim otağımda niyə inirsiniz, ata? Mən sənə nə demişdim? Dedim axı, işə gəlmə. Bir də yadında saxla. Bu otaq sənin deyil. Bu klinika mənimdir. Başa düşdün? Ata, sən mənə inanmırsan? Hilalə, bu sadəcə aylıq hesabatlardır. Sən ümumiyyətlə danışma. Hilalə, tez ol, otaqdan çıx. Ata, mən əslində səhv eləmişəm, düzdür. Amma klinikanın pullarına dəyməmişəm. Bütün pullar qəpiyinə kimi sənin hesabına köçür. Bəsdir, Hilalə. Sənə dedim ki, çıx ged evə. Baxın, bu da sonuncu sabahlardır. Yaramaz. Özünü adama elə yazıq göstərir ki. O sənə nə dedi? Heç nə demədi. Su ilanı kimi dayanıb, mənim günahım yoxdur deyib durur. Bəs sən fikir verdin, evdə ərinin əşyalarından var idi. Yəni, mən bunu dəqiqləşdirmək üçün deyirəm. Lalə, mən hər şeyi yaxşı bilirəm. Bilməsəydim, heç onun evinə gedərdim. Hə, düzdür. Onların şəklini görmüsəm. Amma o şəkil küçədə çəkilmişdi axı. Lalə, sən məni sakitləşdirmək üçün belə deyirsən, hə? Heç özün öz dediyinə inana bilirsən, düzünü de. Bilmirəm. Onların birlikdə yaşayıb ömür sürdüyünü demək çətindir. Onda bəs nə inirlər, hə? Heç sənin xəbərin oldu? Elə bilirdi, Əlişir gəlib. Qapını elə təbəssümlə açdı ki. Sən ona nə dedin? Mən ona xəbərdarlıq elədim.
Ya mənim dediyim kim olacaq, ya da onun başına itin oyununu açacağım. Onun evində özündən başqa heç kim yox idi, hə? Heç kim yox idi. Dedi ki, güya anası gəlməlidir. Başa düşmədim. Bu nə deməkdir? Necə yəni nə deməkdir, Lalə? Necə yəni nə deməkdir? Əgər anası bu evə gəlirsə, onda o sənin ərini bu evə necə sala bilər? Sən ərin haqqında düz fikirləşmirsən. Ya da... O, anasının gələcəyini yalandan deyib. Mən bilmirəm. Sən niyə belə eləmirsən? Xahiş edirəm, sus. İmkan versənə tamış eləyim. Niyə mənə demirdin ki, oğlum səndədir? Fürsət düşməmişdi. Nə? Bu illər ərzində fürsətin olmayıb? Olmayıb. Sən mənə imkan vermirdin. Həbsxanadan çıxmağından düz 6 ay keçib. Bunu demək belə çətin idi. Mən bunu sənə hədiyə eləmək istəyirdim. Deyirdim, nə vaxt ki toyumuza razılıq versən, nə vaxt nişanlansaq, onu sənin yanına gətirirəm. Bilirsən niyə? Yox. Uşağın məndə olduğunu desəydim, onda sən ona görə razılıq verəcəydin. Amma mən belə toy istəmirdim. Onu uşaq evindən nə vaxt götürmüsən? Sən bizi qoyub getdiyin gün. Gedib onu uşaq evindən alıb gətirdim. Bəlkə düz eləməmişim. Düz eləmişsən. Heyif. 5 il. Düz 5 il. Həbsxanada qurduğum bütün planlar alt üst oldu. Çox sağ ol. Balamı qaytarıb mənə verdiyinə görə sənə minnətdaram. Dəyməz. Mən istəmirdim. Sən buna görə peşman olub əzab çəkəsən. Vəssalam. Ümid eləyirəm, hər şeyə son qoyuldu. Yox. Heç nəyə son qoyulmadı. Mənim artıq toyum olub. Sən məndən nə istəyirsən? Daha nə olmalıdır ki, məndən əl çəkəsən? De görüm. Onda gərək mən öləm. Deməli, sən çıxandan sonra hər şey yenidən başlayacaq? Bunu mən burdan çıxanda görəcəksən. Deməli, mən heç vaxt xoşbəxt ola bilməyəcəm. Mən dua eləyəcəm. Allaha yalvarıb istəyəcəm ki, burdan heç vaxt çıxmayasan, heç vaxt. Hilalə. Gözümə görünmə. Mənə qulaq as. Axı sən necə adamsan, hə? Öz mənafəyinə görə məni tapdalayıb keçirsən? Sən nə danışırsan? Hansı mənafəyə? Nə danışırsan sən? Niyə məndən gizlin iş görürsən? Mən heç nə deməmişəm. Atan gəldi, məndən hesabatlar istədi. Məsələ belə olub. Onda niyə mənə zəng eləmədin? O mənə imkan vermədi. Bura gələndən otağından çıxmayıb, neyiniyim? Bəhanə gətirmə. O ümumiyyətlə nə axtarır? Həqiqətən bilmirəm. Məncə, o heç özü də bilmir nə istəyir. Uff. Yaxşı, narahat olma. Hər şey yaxşı olacaq. Axı sənətlər qaydasındadır. Əgər o cüzi də olsa səhv tapsa, məni o dəqiqə qovacaq. Tapa bilməyəcək.
Bir də ki, o səni qovmaq istəsəydi, bunun üçün bəhanə axtarmazdı. Yox, burada nəsə düz deyil. Hey, Hilalə, Hilalə. Yaxşı, görüşərik. Əlişir? Hə, Batır. Gəldin, qardaş? Ha, ha. Sənin burada nə işin var? O nə sözdür deyirsən, oğlum? Qonağa da belə söz deyərlər. Yox, o bayaq işdəydi. İşdən çıxanda dedi ki, evə gedir. Ona görə təcrübləndim. Hə, evə getmişdim. Xalam zəng eləyib məni çağırdı. Ha, belədir. Salamatlıqda, ana. Mənə deyərdin, Əlişiri mən özüm gətirərdim də. Salamatlıqda, oğlum, salamatlıqda. Mən dostunu qonaq eləmək istədim. Axı, öz balasını başqasına vermək hər adamın bacardığı iş deyil. Ana, o nə sözlə deyirsən? Nədir? Məyər səhv dedim? Mənə elə baxma. Başa düşdün, mən ananam. Oğlun oyanıb? Yox, deyəsən, o hələ yatıb. Səhv eləmirəmsə. Ana. Nə istəyirsən? İmkan verəcəksən dostunla danışım ya yox? Əlişirlə ürəyimiz istəyən kimi doyunca söhbət eləyib oturaq. Düzdür, Əlişir balam? Hı? Ha. Salam əleyküm, Yeznə. Əleyküm əsalam. Necəsən, qardaşım? Sağ ol, yaxşıyam, pis deyiləm. Probleminlə bağlı nəyini yə bildin? Heç nə eləmədim. Heç nə eləyə bilmədim. O nə deməkdir? Bilmirəm, Yeznə. Görüşəndə danışarıq da. Bunu soruşmaq üçün zəng eləmişdin? Yox, gəlin bacı bizə gəlmişdi. Hə? Elə bildim, sən onu evdən qovmuşsan. Yox, yox, qovmamışam. Niyə gəlmişdi? Kamranı bacının yanında qoyub harasa getdi. Niyə, hara gedib ki? Bilmirəm, o bizə hara getdiyini demədi. Yaxşı, indi özüm ona zəng eləyərəm. Oldu. Hələlik. Hə, bəs uşaq, o yaxşıdır. Bacımın kefi necədir? Uşağı görəndə yenə əsəbləşmədi ki. Hə, sən bacına görə narahat olma, o yaxşıdır. Hə, laf yaxşı. Yeri gəlmişkən, Yeznə, bacıma heç nə deməmişəm. Yox, əşi. Əgər ona desəydim, gəlini səndən əvvəl bacın qovardı. Yaxşı, Yeznə. Danışarıq, oldu. Oldu. Sağ ol. Görəsən, bu hara gedib axı? Oy, salam əleyküm, anacan. Ay, əleyküm, əsalam. Oy, içəri gəl, qızım. Necəsiz? Atam necədir, yaxşıdır? Hə, şükür, yaxşıdır. Sən özün yaxşısan? Hə, çox sağ olun. Əlişir hələ gəlib çıxmayıb? Yox, gəlməyib. Nə olub, ay, gəlin, hər şey yaxşıdır? Heç nə olmayıb. Sadəcə, gəldim sizə baş çəkim. Hə, sən mənim mehriban qızımsan da. Hə, gəldim bunları yığıb evə qoyum. Axı, dünən yuyub asmışdım. İndi aparıb otağa qoyaram. Yaxşı. Sonra da dadlı bir yemək pişirib evimizə qayıdacam. Əlişir gəlməmiş, getməliyəm, anacan. Yaxşı, qızım. Deməli, bugün çox dadlı yemək yiyəcəyik, hə? Sən bişirəcəksən. Çox dadlı olacaq. Gəl gedək, qızım. Hilalə? Buyur, ata. Sən hələ getməmsən? Yox, hələ biraz işləmək istəyirəm. Gəl evə gedək, sabah gəlib işləyərsən. Ata, özün bilirsən də mənim bəzi işlərim var. Yaxşı. Çox gec qalma, eşitdin? Atacan, bir dəqiqə dayan. Sən
Ümumiyyətlə, nə axtarırdın? Heç nə, sənə aidiyyatı yoxdur. Necə yəni mənə aidiyyatı yoxdur? Ata, düzünü de. Sən nəsə planlaşdırırsan, hə? Mən sənin kimi plan qurmuram. Elə bilirsən, bu mənə çox lazımdır. Belə... Ey, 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 ey. Gözəl, sən neynirsən? Sənin üçün darıxmışdım. Gözəl. Yaxşı. Yaxşısı budur, bunları götürə bar. Nə olub, keyfin yoxdur? Salamatlıqdır? Bugün evə... Nə olub, evə kimsə gəlmişdi? Yox, heç nə, heç kim gəlməmişdi. Sən məndən nəsə gizlədirsən, gözəl? Yox, gizlətmirəm. Sən sabah Fərhadın yanına gedəcəksən? Yox, mən ondan boşanmaq istəyirəm. Gözəl, sən yenə başladın? Başqa cür mümkün deyil. Mən artıq qəti qərara gəlmişəm, boşanacam. Mən ona kifayət qədər dözmüşəm. Xəyanətsə lapaq oldu. Məni fikrimdən daşındırmağa çalışma. Mənası yoxdur. Bəs sən özün? Mən özüm nə? Sən Gülnarə ilə xoşbəxtsən? Hə, xoşbəxtəm. Yalan deyirsən. Gözəl, mən arvadımla xoşbəxtəm. Bir də ki, bunun sənə dəxli yoxdur, bildin? İndi rahat oldun, ana. Bu nə sözdə deyirsən, oğlum? Bəs sən özün neynirsən, ana, hə? Mən sadəcə Əlişir evimizə çağırmışdım ki, ona minnətdarlığımı bildirim. Vəssalam. Ana, bəsdir görək. Axı, niyə hamımızı ələ salıb bizə gülürsən, ana? Mən heç kimi ələ salıb gülmürəm, oğlum. Onda niyə israrla Əlişirə deyirdin ki, uşağı verməklə böyük səhvə yol vermişsən? Heç kim öz balasını verməz deyib onu təqqir eləyirdin, hə, ana? Niyə? Nədir, düz demirəm? Ana, xahiş eləyirəm. Anam, mənlə söz güləşdirmə. Mən səndən ciddi danışıram. Bəs de, sən niyə mənlə bu tonda danışırsan? Səsinin tonunu aşağı sal. Ana, mən sənin nə inəmək istədiyini çox yaxşı başa düşürəm. Amma yadında saxla. Sən istəyən olmayacaq. Bu fikri başından çıxar. Niyə mən deyən olmur ki? Sən... Fikirləşirsən ki, Əlişir uşağını götürüb aparacaq, amma səhv edirsən. Mən iki dünya bir ola, bu uşağı heç vaxt Əlişirə qaytarmaram. Ona görə də, ana, boş yerə zəhmət çəkib özünü yorma. Onun qarşısında nə özünü, nə də məni rüsva eləmə. Xahiş edirəm. Hey, onda... Get, evlən, özünə ikinci arvad al. Belə davam eləyə bilməz. Tövbə, əstəğfirullah. Axmaq. Əstəğfirullah, əstəğfirullah. Mən necə olub ki, belə bir maymaq doğmuşam? Çox sağ olun, bacıcan. Sizə də əziyyət verdim. Ay, yox, narahat olma. İşini həll eləyə bildin? Demək olar ki, hə. Çox sağ olun. Dəyməz, sizə yaxşı yox. Yaxşı. Kamran, əzizim, bibinlə sağ olar. Sağ ol. Sən mənə bibi dedin? Çünki Qalib dedi ki, o bundan sonra bizdə qalacaq, ona görə də... Qalib elə-belə də deyib? Salam əleyküm. Əleyküm əsələm.
Gəlin bacı, necəsən? Yaxşı bacı, biz daha gedək. Hə, gedin, tələsmə. Gedin. Sən hələliyə evə keç. Niyə? Sənə deyirəm evə keç. Söhbətim var. Tövbə. Gəlin bacı, nə olub? Heç nə. Heç nə? Axı nə baş verir? Siz nəyi nəzərdə tutursunuz? Oğlunu bizdə qoyub çıxıb getmişdin. Hara getmişdin? Bayırda işim var idi. Ona görə Kamran balanı bacının yanında qoyub getməyə məcbur oldum. Onu başa düşdüm. Amma soruşuram ki, iş dalınca hara getmişdin? Bağışlayın, Yezna. Mən bunu sizə deyə bilmərəm. Necə yəni deyə bilməzsən? Elə bu dəqiqə cavab ver. Hara getmişdin? Yezna, mənim yanımda ərim var. Sizə hesabat verməyə borclu deyiləm. Sağ olun. Siz də bizə gəlin. Əzizim. Mənə çox da yaltaqlanma. Nədir, hələ də hirsin soymuyor? Yox. Yaxşı olar ki, bugün gözümə görünməyəsən. Hə? Bəs sabah? Elə sabah da görünmə. Belə incəliklər üçün artıq çox gecdir. Çünki sabah toyumuzdur. Lazım gəlsə, lap toyu da ləğv eləyərəm. Mümkün deyil. Əgər belə eləsən, onsuz da səni qaçırdacaq. Yaxşı, bəsdir, bağışla məni. Ay. Bir də heç vaxt məndən gizlin iş görmə. Axı, mən sənə izah elədim. Atan mənə zəng eləməyə imkan vermədi. Of. Mənə qulaq as. Bax, sabah toyumuzdur. Amma biz bugün işə gəlib, yenə gecəyə qədər qalmışıq. Yəqin ki, dünyada bizim kimi başqa bir axmaq cütlüyü yoxdur. Əslində düz deyirsən. Mənim ümumiyyətlə özümü toyu olan bir qız kimi hiss eləmirəm. Çünki sən özünü fikirləşmirsən. Nə vaxt baxıram, sən ya bu işi, ya da o bacını fikirləşirsən. Nəysə, hər şey yaxşıdır. Əşyalarını yığ gedək. Səni evə aparıb özüm bərbərə gedəcəm. Biz də xurdan da dəliyik. Bir bizə bax. Nəyək, gedək? Gedək. Gəl. Nə olub, nə baş verir? Nə deyirsən? Sən əmlə nə pıçıldaşırdız? Nə pıçıldaşmaq, nə danışırsan? Sadəcə söhbət edirdik. Yaxşı, nə haqda danışırdız? Qalibin işləri haqqında danışırdı. Başa düşmədim. Qalibin işlərini özündən soruşa bilməzsən? Bəs də görək. Niyə səs-küy salırsan ki? Hər şeydə bir problem axtarırsan. Çünki sizin hər birinizin addımınız problemdir. Başa düşdün? Deyəcəksən ya yox? Ümumiyyətlə, sən özün bilirsən nə sual verirsən? Deməli, deməyəcəksən? Sən cavabımı bilirsən. Yaxşı, onda mən o qalibin özü ilə danışaram. Anacan, yemək hazırdır. Mən evimizə qayıdıram. Dayan, ay gəlin, hara gedirsən? Gəl birlikdə oturub yemək yeyək. Yox, anacan, mən artıq gedim. Hə, yeri gəlmişkən, xahiş eləyirəm. Əlişir mənim bura gəldiyimi bilməsin. Yaxşı, qızım. Oldu, anacan. Mən gedim. Sağlıqla qalın. Çox sağ ol, qızım. Allah səninlə razı olsun. Sağ olun, anacan. Sağ olun. Sağlıqla qal. Biz də belə bir gəlinin qədrini bilmirik. Anacan, başa düşmədim. Gülnarənin burada nə işi var? Necə yəni, onun burada nə işi var? Bu nə deməkdir? Axı, o öz evlərinə getmişdi. Ürəyi istəyib gəlib. Nədir, etirazın var? Sən niyə həmişə mənə əsəbləşirsən, ana? Sən özün küçələrdə sülənib gəlirsən. Amma evdə oturub dadlı yemək bişirən gəlin üçün ağzına gələni deyirsən, hə?
Ona kim dedi ki yemeği pişirsin? Mən gəlib pişirərdim də. Çox danışma. Yaxşısı budur, get hamımıza yemək çək. Heç olmasa bir işə yara. Get! Serial Space televiziyasının sifarişi ilə dublaj olunub. Sevgi mezarda, ürək azarda, axır bazarda, satıldı namus, nə qaldı yadda, məhəbbət adda, ayaqlar adda, atıldı namus. Ürəklər yara, taleylər qara, namussuzlara quduzdu namus. Satanlar satır, alanlar alır, para qəpiydi, ucuzdu namus. Nə qaldı yadda, məhəbbət adda, ayaqlar altda, atıldı namus. Ürəklər yara, hey, taleylər qara, namussuzlara zinətdi namus, qeyrətdi namus, bizə tanrıdan neymətdi namus. Sevgi məzarda, ürək azarda, axır bazarda, satıldı namus. Nə qaldı yadda, məhəbbət adda, ayaqlar altda, atıldı namus.